Seçkilərin fəallığı mənə elə gəlir ki, normaldır. Amma seçki saxtakarlığı var. Seçki saxtakarlığı edənlərin fəallığı çox yüksəkdir. Hesab edirik ki, indiyə qədər əldə etdiyimiz məlumatlar təsdiq edir ki, artıq seçkilər kütləvi saxtakarlıqla başlanmış. Always a test of democracy in every country, and it is the same for Azerbaijan. We are here just to observe. We are not part of the process, so to say. It is the stakeholders in Azerbaijan, and especially the authorities of Azerbaijan, that are responsible for the conduct of this process. It is our hope that the process will be, how would I say, transparent. We'll see.